Hörmətli izləyicilər, biz hal-hazırda Bərdə rayonundayıq və Bərdə rayonuna gəlməkdə məqsədimiz şikayətinin şikayəti əsasındadır. Buyursun şikayətçi özünü təqdim eləsin, ad və soyadını bildirərək şikayəti və nədən və kimdən olduğunu bildirsin. Buyursun. Mən Hüseynov Natiq Şahməmmədoğlu, Bərdə rayon vətəndaşıyam. Demək, bizə məxsus olan qanun sənədlərimiz olan, bütün hüquqa uyğun sənədlər olan obyektimiz əlimizdən alınıb, torpağımızda satılıb. Vidadi İsayev və 7 saylı daşınmaz əmlakın dövlət reyestr xidməti Bərdədə bu qanunsuzluq hərəkətləri eləyiblər. Hələ bundan da çəkinmirlər, məni hədələyirlər, məni hədə qorxu gəlirlər. Məhkəmələri pulla satın alırlar, 3 ildir məhkəmələrdəyəm. Bunlarla bacara bilmirlər. Bununla bağlı hər hansı dövlət məmurlarına, dövlət orqanlarına müraciət eləmişsinizmi və eləyirsinizsə sizə rəsmi və yaxud qeyri-rəsmi hər hansı bir məlumat verilir, buyurun deyirəm onun haqqında. 3 ildir məhkəmələrə müraciət edirəm. 3 ildir Bərdə rayon, ən birinci Bərdə rayon Nüci Kollegiyasında Əyyub Kərimov hakim bizim qanun sənədlərimizi tanımadı, bizə müxtəlif bəhanələrlə dağınələr gətirdi. Mən məcbur qalıb Gəncə Apellyasiya Məhkəməsinə şikayət elədim. Apellyasiya Məhkəməsinə şikayət elədim. Mehriban xanımın qəbulunda olmuşam. Oradan da işim nəzarətə götürüldü. Bildiriş gəldi Gəncə Apellyasiya Məhkəməsinə. Kopyası da mənə gəlmişdi. Oradan Nuri Quliyev böyük məharətlə yenə Bərdə rayon icra başçısı Vidadi Sayevin tərəfində olaraq işimizi həll eləmədi. Məhkəmənin hökmünü qüvvədə saxladı Bərdə rayon məhkəməsinin. Mən əlaçsız qalıb Ali Məhkəməyə müraciət elədim. Ali Məhkəmədə də İlqar Dəmirov hakim, o da Bərdə rayon məhkəməsinin qərarını qüvvədə saxladı və bildirdi ki, bir başlıqda qeydiyyat qüvvədə olduğu müddətdə söküntü tələbiniz təmin edə bilməz və biz də məcbur qalıb Gəncə İnzibati Ərazi Məhkəməsinə müraciət elədik. İnzibati Ərazi Məhkəməsində Usaməddin Osmanov çox böyük bir məharətlə bizi allada yenə işi həll eləmədi. Mən axırıncı dəfə Gəncədə Aygül Gəncə Apellyasiya Məhkəməsində Aygül xanım İskəndarovanın hakimliyi ilə məhkəmədə oldum. O da böyük məharətlə Usaməddin Osmanovun şikayətini, qərarını qüvvədə saxladı, bizim şikayəti təmin etmədi. Əlavə olaraq hər hansı bildirəcəyin bir söz varsa və yaxud ki, mənsə müraciət edəcəyin neyəsə varsa buyur deyir. Yəni, bununla da yekunlaşdıraq. Buyur. Ölkə başçısı Prezident Cənab İlham Əliyevə, Ədliyyə Naziri, Məhkəmə Hüquq Şurasının sədri Cənab Fikrət Məmmədova xahiş edirəm, Vidadi Sayev və 7 saylı daşınmaz əmlakın törətdiyi bu qeyri-qanun əməllərə görə tədbir görsünlər və mənim əlimdən alıb sökülüb satılan mülkümün, torpaq mülkümün mənə qaytarılmağına müvafiq göstəriş versin, köbək eləsin. Vidadi Sayev tərəfdən əlimizdən alıb sökülərək satılan yer bax buradır.